Bakıda sənaye tətbiqli idarə etmə və optimallaşdırma 8-ci beynəlxalq konferans işə başlayıb. Konferansın açılış mərasimində bildirilib ki, qarşıda duran hədəflərdən biri təbii resurslardan asılı iqtisadiyyatdan innovasiya əsaslanan iqtisadiyyata keçiddir. Yaradıcı və innovativ cəmiyyətin qurulması üçün rəqəmsal transformasiyanın əhəmiyyəti, Azərbaycanda həyata keçiriləcək tətbiqi layihələrin reallaşdırılması ilə bağlı fikirlər də səsləndirilib. 3 gün davam edəcək beynəlxalq konferansda idarə etmə və optimallaşdırma sahəsinin müxtəlif müzakirələr, sesiyalar təşkil olunacaq. Bu iki konferansımız dünyanın 30-a qədər ölkəsindən alimlərin, tədqiqatçıların iştirakı ilə keçirilir. Konferans 10 istiqamət üzrə 300-ə qədər məruzələrini dinləndirəcək 3 gün ərzində və bu istiqamətdə hazırlanacaq elmi əsərlər sonra da ümidvarıq ki, dünyanın məşhur Web of Science elmi bazasına daxil edəcəkdir.